Ey bizim gözəl Rabbimiz, həyatımıza və qismətimizə elə gözəl bir səhifə aç ki, bir an belə olsa keçmişə baxmağa ehtiyac hiss eləməyək. Ey bizim gözəl Rabbimiz, ağlımızı, qəlbimizi və dilimizi açdığın o gözəl səhifələrin şükrü ilə məşğul elə. Rabbimiz, bizi keçmişin günahlarından və kədərlərindən təmizlə. Qalan ömrümüzü keçən ömrümüzdən qat-qat gözəl, xeyirli və bərəkətli elə. Bizi incidənləri bağışlaya biləcək bir ürək ver bizə. Bizə yaxşılıq eləyənləri unutmayacaq bir yaddaş ver bizə. Allahım, qazancımızı və ruzimizi halaldan genişləndir. Bizə sevdiklərimizlə bərabər bərəkətli bir ömür nəsib elə. Hər yeni günümüzü bizə yeni ümidlərin başlanğıcı elə. Qəlbimizi sənə daha çox bağlayan səbəblərlə qarşılaşdır. Bizi fitnələrdən, bəlalardan, müsibətlərdən, iftiralardan sevdiklərimizlə bərabər uzaq elə. Ömrümüzün hər anını razı olduğun qulluq yoluna yönəlt. Və bizi çox sev, bizdən razı ol. Və bizim həyatımıza elə bir son ver ki, ardımızca xeyirlə xatırlanaq, rəhmətlə yad edilək. Amin.